Birinci nə lazımdır? Takip və like. Onu eləyin və izləyin, davamı da gəlir. İnşallah Savalan qəsəbəsində 2 mərtəbəli, bax 6 qarajlı. Qarajdan başda birinci mərtəbədə hamısı isti poldur. Kombi sistemi də var, istilik sistemidir. İkinci mərtəbə monolit beton, o da isti poldur hamısı. İndi Rəşid bəy, davamı da siz danışın. Darvaza pultlandır. Savalan qəsəbəsində çox gözəl bir yerdədir. Yoldan 60-70 metr aralıqdadır. Asfalt yoldur evə qədər. Çox gözəl bir yerdədir. Görürsüz, evin böyründən dairəvi keçməyə yer qoyublar. Köməkçi otaqlarımız da var birinci hündür mərtəbədə. Evdir, köməkçi otaqlar var, yəni aşağını gələcəkdə düzəldib yaşaya bilərsiniz. Bir də para indi işlər qalıb əyiddə, o da ki hamısı düzəlib. Bu yolu da veriləcək. göstər Rəşid var, qapının altı bütün yoldur. Allah məhəmməd yəni. Bu bizim koridorumuz. Bax gördüyünüz kimi istipol. Bu bizim mətbəximiz. Bu bizim geniş bir zalımız. Yəni evlərimiz çoxdur Rəşid bəy. Yəni deyirsən də bunları. Səhifəmizi takip atsınlar, like atsınlar. Sağ ol, böyük. Zəng vursunlar, evlərimiz çoxdur. Nə cür ev istəyirsiniz? Maşdağa Məhəmməd Savalan, nə cür ev istəyirsiniz tapacağıq. Bu bizim bir yataq otağı. Sənəti də paket kupça. Sanitar qovşağın aksesuarları hamısı qoyulub və çox genişdir, istifoldur. Bu da bir yataq otağı. 4 otaqlı evdir. Rəşid bəy söylədi. Birinci mərtəbədə köməkçi otaqlar da var. Yəni səhifəmizə like atın, izləyin. Sizi gözləyirik. Əmlak Ceyhun qiymət də ki 170 min manatdır. Real alıcıya da endirim olacaq 100%. Bizim səhifədən gəlin.